Daxili İşlər Nazirliyi, Qida Təhlükəsizliyi Agentliyi ilə birgə vətəndaşların ərzaq təhlükəsizliyinin təmin edilməsi istiqamətində növbəti əməliyyat tədbiri həyata keçirib. Tədbir zamanı Cəlləbat rayonunda qida yararsız və ölü at ətinin mal əti adı altında satışını təşkil edən Səbuhi Abbasov saxlanılıb. Araşdırmalarla müəyyən edilib ki, həmin şəxs Cəlləbat və ətraf rayonlardan xəstə, artıq təsərrüfatda istifadə edilməyən ölmüş atları ucuz qiymətə alaraq həyətyanı sahəsində imal edəndən sonra mal əti adı altında satışı ilə Mən Abbasov Səbu, Cəlləbat rayonunun Maşur kəndində olam. Qonşu kətlərdən xəstələtlər alıb, ucuz qiymətə kəsim mal ətadiyindən satırdım. Həmin at ətlərini 4 manata, 5 manata mal ətadiyindən satırdım. Son dəfə də at ətlərini mal ətadi əvəzinə satarkən tutmuşam. Daxili İşlər Nazirliyi və Qida Təhlükəsizliyi Agentliyinin əməkdaşları tərəfindən Səbuhi Abbasovun Cəlləbat rayonunun Maşlıq kəndində yerləşən həyətyanı sahəsinə və saxlanç yerinə baxış keçirilərkən qida yararsız 2 tondan çox at ədi maddi sübut kimi götürülüb. Təyin olunmuş müvafiq ekspertizalar zamanı aşkar olunmuş ətin qidaya yararsız və insan sağlamlığı üçün ciddi təhlükə mənbəyi olduğu təsdiq edilib. Faktla bağlı araşdırmalar davam etdirilir.